Hörmətli dəyər, dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz. Bu gün 2001-i 6-cı gün 2022 Bakının Kənd Əhmədliyə gəldik. Ə, mirvarid Dilbazı Peyzayanın kurum başkan, bölüm başkanı sayın Sudabə xanım ilə bir söhbətimiz olacaq. Ancaq Mərvared Dilbaza kimdir? Bizim bir böyük bir şair, yazar, araşdırmacımızdır. O üzərə bir qurum vardı. O qurumun böyük bir çalışmaları vardır. Ə, biraz bundan öncədə sayın başkanımız anlattılar Güllü xanım, Güllü Eldar və özəlliklədəki bölüm başkanı Sudabə xanım, ə, Sudabə xanım özü də bir şair və yazardır. Yazıçılar Birliğinin üzvü və öz əl işlərində ikinci Qarabağ savaşının şəhidləri üzərə şeirləri, qoşmaları, bayatıları və mahnələri və türkləri və yazıları vardır. E, xoş gördük e, sayın başcanım. Na var nə yox. E, e, sudabə kimdir? Sudabə harda da oldu? Biraz öz dilindən sizə eşitmək istərik. Məndə sizi salamlayıram. Doğma salam. Azərbaycanımızda, bu doğma gözəl torpaqda xoş gəlibsiniz. Südəbə İrəvanlı, Südəbə İrəvanlı vətən yaralı bir şairdi. Yurduna, yuvasına həsrət q almış bir şairdi. Mən Azərbaycan Yazıçılar Birliyinin fəxri üzvü, Rusiya Taymir məhəlləsinin Yazıçılar Birliyinin üzvüyəm mir özəlləşlə sudabə irivanlı e Haralılar, İrəvan dediyimizdə bu gün Bat Azərbaycandır. Biraz bu bir Bat Azərbaycan üzərində bizə bir anlatar mısınız? Mən Qərbi Azərbaycanda doğulub böyümüşəm. Yəni əvvəllər bildiyimiz kimi bura Ermənistan adlanırdı. Ermənistan. Ə, deyəndə Ermənistan Azərbaycanın neçə-neçə mahallarının hələ Sovetin vaxtında Ermənistana verildiyi bir dövlətdir. Elə yaranıb. Və gözəlliklərdəki Afşarlar dövründə və Qacarlar dövründə İrəvan xanlığı var. İrəvan xanlığı o var idi, Ravan xanlığı sonralar doğru, Rusiyanın doğru. əsarəti altına doğru. keçib, sonra orada Ermənistan yaranıb. E, hələ indi də bizim e, torpaqlarımızın bir çox hissəsi Ermənlərin əsarəti altındadır. Ancaq onu deyim ki, necə ki Qarabağı qaytardıq uzun illərin həsrətindən sonra, vətən oğulları, mərd oğullarımız ayağa durdu. Elə də bizim Zəngəzurumuz göçcəmiz qaydadacaq. Başqa torpaqlarımız qaydadacaq. Mən buna əminəm. Məndə Soyuqblaq e, adlı bir gözəl kəndimi, ruhumun orada qaldığı bir yurt kimi ihtirmişəm. Batı Azərbaycan dediyimizdə burada dəyərli izləyicilərimiz, hər kəs Batı Azərbaycan dediyində hər kəsin kafasında bir e, sual işarəsi vardı ki, Batı Azərbaycan hansı köyləri, hansı şəhərləri kapsıyır? sizdən eşitmək istərik ki, özəlliklə də orada bir göyçə var. Aşık Ələsgərin yurdu. Mən elə Aşık Ələsgərin yurdunu anam. Aşık Ələsgər dedikdə bütün payız yazımızın aşıq sənətinin başında duran bir ozanı, güclü bir şairi düşünürük. Ələsgəri kim tanımır ki? Əhəllə, vətənnən Azərbaycanlandan uzaqda Aşıq Ələskər dedikdə hər kəs onun adını tanıyır, etiramla adını salamlayır. Ruhu önündə baş əyir. Bizim Köhkə mahalımız, bizim gözümüzün nuru, gözümüzün işığı hələ ki əsarətdədir. Bizim Zəngəzurumuz, Cənnət mahalımız, bizim Qafanımız, Cəlal oğlu mahalımız, Pəmbək mahalımız. Nə qədər yani gözəl şəhərlər köylər. Bütün bu bizim Azərbaycan, baxsa Azərbaycandır. Bata azərbaycandır. O, doğrudur. Onun üzərində yanə dedik bir biraz bilgi verəsiniz və özəlliklə siz e, Mirvarət dilbazı bir qurum vardı. Oranın bölüm başcanasınız. Öncə Mirvarət kimdir? Bu üzərə bir qurum vardır. Yəni e, bir keçənlərdə də orada bir ağırlama gecələri olur, yaradıcılıq gecəsi olur. Şairlər ə, ə, üzərində orada bir ə, gözəl bir çalışmalar vardı. Mərvərəd Dilbəzini də buradan dünya türk azərbaycanlılarına bir açıqlarsını çox sevinəriz. Buyurunuz. Əlbəttə Mərvərəd Dilbəzi ə ilk qadın xalq şairi də Azərbaycan da bizim qazağımızdan çox böyük insanlar, çox yaradıcı insanlar. Xüsusilə Mirvared Qazaq doğumludur, doğrudurmu? Elədir. Doğru. Səməd Vurğun kişilərdən birinci ə, xalq şairi ad alıb və Mirvared Dilbəz də yenə qadınlardan birinci xalq şairi adı alandır qazaq bölməsindəndir. Qazağın hər daşını qaldırsan, onun altından əsrlərin sirri gələr. Yaralıçı adamlar yani, Oğuz ilə Qazaq ki dediyimizdə, e, ozanların yurdu Yurdudu, şa yurdudu. Şairlerin yurdudur, şairlerin yurdudur, ozanların yurdu. Mirvarət Dilbaz bizim hamımızın sevdiyimiz bir şairdir. Onun çox sözlərinə mahnılar bəstələnib, nəğmələr oxunur. Mirvarət e, Dilbazın yaradıcılığının nələr yaratdı? Bir uşaq ədəbiyyatı üzrə və özəlliklə tariximiz üzrə çox gözəl şeirləri var, çox gözəl yazıları var. Az da olsun, öz də olsun. Biraz da onun yapıtlarından, əsərlərindən açıqlarmısan? Mirvarət Dilbazın şeirlərinin Ə e, Hamsunun adını burada çəkməsək də sadəcə onun bir şeirindən iki misra görbünələri deyir. Deyir ki, şeirim bir vətəndaş kimi vətənin keşiyində əgər dura bilməsən səni dara çəkərəm. Üstluğla özəllimlə özüm qara çəkərəm. çəkərəm. Görbünə deməkdir. Özü nə qədər vətənnəşıq itki. İnan görəndə <laughs> bu şeiri bu bu şeiri mən eşitmişdim, amma Mirvarət Dilbazdan olduğunu bilmirdim gerçəkdən. Görürsüz, qələmi ilə vətənnəşkini hansı yüksəklərə qaldırır. Mirvərət Dilbəzi məclisinin yaratmaq Güllü xanım Tomarın çoxdan kərzüsü idi. 1-3 il olardı məncə, desən, yay idi, yayın ortayı idi. İçində ne, önce... neçə nəfər bir yerdə toplaşdınız? Mirvərət Dilbəzi adında bir qurum yaratdınız. Əvvəllər 10 nəfər idik, 8 nəfər idik belə. Sonra bu getdikcə genişləndik. 2 il bundan öncə çox çətinliklərdən keçən Güllü xanım Tomarlı, tanıdığımız bizim şairimiz Mirvərət Dilbəzli Məclisinın başkanı çox çətinliklərdən keçsə də bu məclisi təsdiqlədə bildi. Eşq olsun ona. Yarada bildi bu məclisi. İndi məclisin ətrafında çox bizim adamlarımız var, çox üzvlərimiz var, çox şairlərimiz var. Mirvərət Dilbəzli Məclisi. Və özəlliklə də 2 gündən sonra bu ta anağın adıyla hə, orada da bir ha hə, hə, bir varis dilbazının hə, kurumunun çatısı altında onun bir yaradıcılıq hə, gecəsi, gecəsi olacaq yanır. Belə bir şey çalışmalar var. Bu. bu birinci deyil, bu sonuncu deyil. Şəhidlərimizə həsr olunan, Allah onlara rəhmət eləsin, ruhları önündə baş əyirəm. Şəhidlərimizə həsr etdiyimiz bizim tədbirlərimiz olub. Onların adını daşıyan, onlara dəyər verən, axı biz anayırıq biz bir ana kimi hər birimiz onları çox sevirik. Başqa elə bax mənim özümə Mərvərər Televiziya Peyzajiy Amazəsi yaradıcılıq günü keçirib. Yəni çox gözəl bir tədbir olub bu həddən ziyadə çoxdur. Bunların hamısını saymaqla qurtarmaq olmaz. Hətta öndə bizim nə qədər planlarımız var. Ə, həsr elə ə, edəcəyimiz verlişlərimiz, tədbirlərimiz var. İndi də Allah qoysa bizim payezyamızın mirvarisi, butası, səadət butanı Gürcüstanın şöhrət ordenli şairidir bu buta. Yəni Gürcüstan ki dediyimizdə hə. Qaraqabax Türklərinin, yəni Burçalı, Qaraçu, Borçalı hə. bölgəsinin yərsəhdən adlım, yəni butananın Gözəl belə qoşmalar, gözəl bir bayatlar. Deyə bilərəm ki, elə qoşmaların üzərində Zəlmxan Yaqub və Buta Ana, Hı, yəni ön planda gələn belə bir, yəni ön sırada gələn bunlar bizim dəyərlərimizdir. İzin versəniz, mən sizdə bir başqa bir sualaya keçəcəyəm. Ə, Sudabə İrəvanlı nə zamandan bəri yazmağa başladı? Nələr yazdı? Nələr etdi? Nələr etməkdədir? Amən 1-ci Qarabağ müharibəsindən əvvəl Rusiyaya getmişəm. Yəni yoldaşım Rusiyada əskerrliyə çəkib, elə ona görə də e, Hangi yaşlarda başladız şirə, yazıya? Mən e, bizim 1-ci Qarabağ müharibəsi ərefəsindən, 20 yanvar fəcizəli bizim unudğanlı tariximizə yazılan 20 yanvardan e, sonra başladım. Vətən yarası məni göynətdi. E, Elə bil ki içimdə e, gözü bağlı qalan bir çeşmə açıldı, bir yaranın qaysağı qopdu, məni həsrət yazdırdı. Məni yanvarda bir qanlı olaylar olur. Yo 20 yanvar üçün az da olsa, bir düzük də olsa nə yazdınız? Yolçu, ayaq saxla burdan ötəndə. Burda min min arzı, min dilək yatır. Bürünüb büklüb vətən eşkinə, hər məzar altında bir ürək yatır. Axı onda biz çox itkilər verdik. Doğru. O vaxtlar ə, mənim kövrəldim danışa bilməyəcəm. Mənim ə, uşaqlarım, ə, körpə balalarım atamın yanında baxdıdı idi. Azərbaycanın yolunu bağladılar. Nə gələ bildik, bizə bilet vermədilər. Nə zəng eləyə bildik ki, bütün bağlantıları dayandırdılar. Onda qurbətdə yaşayanlar nə çəkdi, elə onu mən gözəl bilirəm. Mənə mənam həmin bura gələndə mənə bu xəttdə danışanda durdur çövrəlməyin. Yəni 20 yanvar olayları çox belə acı bir olaylar idi. Ancaq o 20 yanvarda nələri kağıt üzünə yağdırdınız? Bir kərə də dilə gətirərmisiniz? Vətənə aid yazdıklarım çoxdur. Vətən Hamımızın dərin yaramızdır. E, ən ağır yara da yurd titrənlərindir. Hansı ki səsi çatır, ancaq ki əli çatmır, gedə bilmir. Bax o vaxtdan yaranan şeirlər çox oldu. Azərbaycanə aid, e, məsələn, mənim Azərbaycana şeirim var. Biz heç vaxt ümidimizi qırmamışıq. Öz oraya gələcəyiz, tamam mı? İkinci Qarabağ savaşına, Sudabə İrəvanlı nələr yazdı? Birinci Qarabağ savaşına Həsrinə Layla deyir. Ellər mənim şəhid balam. Dastan yazır, nəğmə qoşur dillər mənim şəhid balam. Sən ucaqtdın öz andını, yur deşgini göz andını, alqışladı düz andını, ellər mənim şəhid balam. Qurban getdin torpağına, bükülüb sən bayrağına, əyilibdi ayağına güllər mənim şəhid balam. Südaibə ant yerim deyir, səcdə edir pirim deyir, xan arazım kürüm deyir, sellər mənim şəhid balam. Şəhid balalarımızın önündə, ruhunun önündə, onları belə qəhrəman böyüdən valideynlər önündə baş əyirəm. Bu hamımızın yaramızdır. O balalar həm də mənimdir. 1-ci Qarabağ savaşının arasında bir 26 il, 28 il bir ara vardı. Ancaq o o dövrdə Apre savaşları olur, Tovuz savaşları olur. Yəni bu Daşnat Ermənilərin vurqaçları olur. Askərlərimizi qurışına dizillər. Orda bir çatışmalar olur. İkinci Qarabağ. O aralarda da nələr yazdı? O yaradıcılıqlarınızdan Tovuz, Tovuz o ona paraleləsənəs. Tovuzdur. Hərbi başlananda, savaşlarçı vardı, apre savaşlarında. Onda nələr yazılıb? Həmin o vaxtlar çox yaralandım. Düzdür, bu şeir tam yadımda deyil, ancaq ki Olsun. deyəcəm. General Poladın ölümü o qədər mənə ağır təsir elədi ki, Polad şəhid olan günü yazdım ki, Polat kimi generalin var qoluna qurban olum. Qoyma yurdda ayaq basa sar qoluna qurban olum vuraşkərim vur qoluna qurban olum elə onda yazmışdım o ə, ərəfələrdə yəni bu 2 Qarabağ müharibəsi arasında deyirsiz məsələn şeirlər çoxdur çox doğrudur doğru, yəni qaldır, bildiyiniz hə? ki yəni Polad paşanın canına qırdılar amma yer yerindən oynadı daş-daş üstündə durmadı ancaq bütün əşqərlər bütün əşqərlər Polad paşa deyərək o 2 Qarabağ savaşına getdi o 2 Qarabağ savaşında onda nələr yazdınız bilirəm ki kitab vardı bu kitabınızın üzərində. Ondan da bir anlatın. O ikinci Qarabağ savaşı başladığı zaman da yazdığım, çox məşhur şeirlər var. Məsələn, bir şeirdə deyirəm ki, yeridiyin haqq yoludur qardaşı da çox savaşın var. Bu ailəmdə tək değilsən, Türkiyə tək qardaşın var. Sə minillik qoca tarix, silinməyən yaddaşın var. Yoluna səs çəkə bilməz. Yolun üstə duran duman, mənim fəxrim, mənim tacım, qürurum sən Azərbaycan. Başqa bir şeirim də deyirəm ki Doğru. Özbək, Çuvaş, Uyğur, Qazaq, Tatarlardan axıb gəlib. Türkiyədən, Türkməndən, Qırğızlardan qalxıb gəlib. Tufanlara sinə gərib, ildırımdan çaxıb gəlib. Nə ilə yər ki, tufan, boran, qar, qış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Yəni biz də qələmimizlə vuruşmuşuq, qisasımızı Doğrudur, qələmimizlə almışıq. Yəni gerçəkdən qələminizə, ə, sözünüzə E, yana deyə bilərəm ki e, bütün çalışmalarınıza sağlam. Yana savaş o deyil ki gedib bir kurşun atırsan, o da savaştır. Amma o savaşı da canlandıran, diri tutan, ona bir yön verən, ona bir can verən sizin kimi şairlərimizdir, yazarlarımızdır. Bu gün də ki görürük, e, savaşın ikinci Qarabağ savaşının 2 illik dönümüdür. E, bujunlarda ki şəhidlərimizin anım günləridir. Onların il dönümüdür. Oraya da getdiyinizdə gözəl belə şeirlər, qoşmalar, bayatlar yağdırırsınız. O şəhid analarına təsəlli və avuntu verirsiniz. Onlara gerçəktən e, şəhid analarının yanında duran sizin kimi araşdırmacılar, yazarlar, şairlər dəyərli, ərdəmli millətimiz vardı və özəlliklə Sudabə İrəvanlı qərib quşun nəğmələri, garip quşun mahnıları nə demək? Mən 32 il qürbətdə yaşadığım üçün, iki yur təsiri çəkdiyim üçün, həm Azərbaycan yaralı, həm qərbi Azərbaycan yaralı olduğum üçün, mənim elə şeirlərimdə həsrət, kədər, gözyaşı olduğu üçün elə bu kitaba elat vermişik. Əbichdə də həm məhəbbət şeirləri var, həm vətən şeirləri var, həm onun e, vətənin gözəlliklərindən yazılıb. Yəni hər şeydən bir az. Doğrudur. Nə bacarıram başqaları kimi. Qərəb quşun nəğmələri, mahnıları bu kitabı indi bu sizin əsərinizdə, bu sizin yaratdığınızda indi bizim önümüzdədir. Qərəb quşun nəğmələrindən bizə nə deyəcəksiniz? Nələr sonacaqsınız? Nələr oxuyacaqsınız? Kitab sizdədir, açın twitch tubun izləsinən nümburdan dəyərli izləyicilərimizə nələri oxumaq istərsiniz? Kərim rəhun alam öldürür məni bu qəm. Gedək köçcüyə həmən ay köçəli balası. Dərdimiz sürü gedək, kəfənə bürü gedək, görək piri gedək ay köçəli balası. Sürabəyə deyil sehr, vətən eşqi bir sehr kaz orta ona kəbir ağ köçəli balası ağ köçəli balası qarab quşun mahnılarından, nəğmələrindən Elə... qoşmalar varmı? Bir dənə də sizdən qoşma istəyirəm. Varı, qoşmalar da burada çoxdur. Qoşma da istəyəcəyəm, bayatı da istəyəcəyəm. Çünki burdan dəyərli izləyicilərimiz, çünki bunu bilməlidirə ki, çünki qoşmalara biz çox-çox dəyər verən birisiyəm. Çünki quş qoşmalar mənim üçün çox doğundur. Bayatlar mənim üçün belə Onlar mənim gözbəbəyimdir, deyə bilərəm ki, gözümün sürməsidir. Yəni oradan bir qoşma adam, bir bayatıdan, bir ağıt, nə olur, yəni nə istərsiniz oxuya bilərsiniz. Buyurun, söz sizdə. Mənim eşkim dəlisov bir köklən ata bənzər. Tükməyən daş qaşa Bir az onun üstündə şeir, tamam, yəni şeirlər burada, burada çox. O onun da üzərindən mən kitabı qoydum önünüzə. Oradan oxusanız çox gözəl olar. Burada elə gəzəllər də var, ha, gəzəllər, burada. Gəzəllər, amma mən ıı, bir qoşma istədim, bir koşma, qoşmadan bayatıdan. Dağlar vardır tamam, o yuzdən. Çox şeir var burada. Çox gözəl. Bir az dəli sovdu, bir az da nəşə. Hələ dil açmamış lal məhəbbətim. Boynu pıçük bənövşəd eləbil. Boynu pıçük bənövşəd eləbil yolların üstündə xal məhəbbətim. Başqa birində deyirəm ki, pəncərə mənimünə gəldi bu gecə. Ay mənim halıma baxdı ağladı. Başımın üstündə şimşəklər çaxdı, qarşıma Min ağlar çıxdı ağladı. Yəni şeirlər çoxdur, bunların hamısı yadımda qalmır. Doğrudur. Şəhidlərimiz Başka... üçün, şəhidlərimizin şanın şərəfi üçün, yana Tanrının sayğısı və sevgisi bütün şəhidlərimizin üzərində olsun, onların tini şad olsun. Yəni şəhidlər yəni bizim, bizim böyük bir dəyərlərimizdir. Dəyərlərimiz var, də var. Canlı şəhidlərimiz, ona da deyəcəyəm, var, tamam, ona da toxunacağam. A buna görə ki şəhidlər üçün nələr yazdı Sudabə İrivanlı, qazilər üçün nələr yazdı? Sizdən bir şəhidlərimizin üzərində bir qoşma, şəhidlər üçün yazılan şeirlər çoxdur. Məsələn, yadımda qalan "Şəhid qanı axdı yerə, hər damlası tarix yazdı. Şəhət ruhu uçdu göyə, göy səması tarix yazdı. Bir sevimli gül soldu" Bir balası şəhid oldu, bir ananın gözü doldu, ağlaması tarix yazdı. İşıqlandı haqqın yolu, qırıldı düşmənin qolu, bir atanın qürur dolu mərci siması tarix yazdı. Ayşudaybə, bax qeyrətə, bu hünərə, bu hikmətə, şəhidimin şahadatə ucalması tarix yazdı. Əlbəttə, bizim şəhidlərimiz zamanla qoşa addımlayan qəhrəmanlarımızdır adını tarixə əbədi yazan qəhrəmanlarımızdır. Amma qəizlərimiz də var. Bu vətəni, bu əli, bu xalqı qorumaq üçün sinəsini düşmən gülləsinə sipər etdilər. Yəni gerçəkdən onlar yorulmadan, qorxmadan canlı erkənləşən qəhrəmanlar. Ə, onlar qanlarını avcuna qoydular. Vətən uğrunda onlar gövdələrini verdilər. Onlar yaşamadılar. Onlar yaşadılar, bizi yaşatdılar. Buna görə ki bizi. bu bir ərdəmdir. Bu bir Kutsal bir ülküdür. Yəni çünki şəhidlərimizdə, qazilərimizdə onlarda bir kutsal ülkü vardı. Hər kəs də ülkü ola bilməz. Ülkü yəni bir insanın özveridə bulunmaq, yəni ona desən ki, sən canını verəcəsən, verəcə. Ona görə ki onlarda kutsal bir ülkü vardı. Yəni şəhidlik məqamı vardı və özveridə bulunmaq vardı. Nədir məş istarsınız? Qəjələrimiz bizim im biraz öncə dediyim heykəlləşən canlı qəhrəmanlarımızdır, tikidərimizdir. Mən deyərdim ki, eşq olsun bu vətənə ki, belə oğullar böyüdüb. Eşq olsun o analara ki, belə aslan ürəkli evladlar böyüdüb. Vədi bütöv, sözü qəti, poladdan da dəyanəti, həmin də yanəti, el məhəbbəti, əskərimə heç çal qoyun bastan yazaq fünərindən baş endirsin gəlib-gedən bu torpağın hər dənindən əskərimə heykəl qoyun unutmasın bu savaşı tarixlərin qan yaddaşı çində şəhid qardaşı əskərimə heykəl qoyun bayrağını başı üstə əllərini qaşı üstə yurdumun hər daşı üstə əskərimə heykəl qoyun Ələvurun yaraşığı, günəş olsun, sarmaşığı, Südaibənin haqq işığı, əskərimə heçkəl qoyun, əskərimə heçkəl qoyun. Yaralarını öpürəm mənim əziz qazilərim, mənim yurdumun, yuvamın qeyrətli oğulları, sizə öpürəm. Allah sizi qorusun. Eşk olsun sizlərə, eşk olsun. Çox sağol günan, var ol günan. Gerçəkdən keçən yılda, bu yılda yenədə şəhidlərimizin üzərində bir çalışmalarınız vardır bilirəm və öz əyalətlərdəki bu günlər şəhidlərin il dönümüdür. Keçən ildə hər zaman şey bilirəm ki, şəhidlərin anım günlərinə, doğum günlərinə, il dönümünə sizlər də ki gedirsiniz. Orda da getdiyinizdə hansı şeirlərlə şəhid analarına bir avuntu, bir təsəlli verirsiniz. Orda şeirlər oxurursunuz. Bir Mərvərəd Dilbazı qurumunun üyələri ilə birlikdə bərabər şəhidlərin anasının görüşünə də gedirsiniz. Onlardan da bir anlatağmısınız? Şəhidlərə aid e, təkçə məsələn biz yazmırıq Azərbaycanın e, çox güclü şairi Bilirəm sizə düşən nələrdir, nələr yazmısınız. Bilirəm hər kəs e, çox sağ olsun belə yazarlar, şairlər. Yəni Azərbaycan çapında qələmlər susmur. Qələm yəni bu gün savaş yatsa da, yəni Ancaq qələmlər susmuş. Savaş üçün, ondan sonra 1-ci, 2-ci, yəni Vətən savaşı üçün, yurd savaşı üçün sizlərin qələmləriniz hər zaman kağızın üzərində gözəl sözlər yağdırırsınız. Onlardan, yəni şəhid analarının görüşünə getdiyinizdə, nələr anlatırsınız bir sudabə irivanlı olaraq, dostlarınızla birlikdə onları ə onlara bir toxtaqlıq vermək üçün, onlara bir təsəlli vermək üçün, onlara bir avuntu vermək üçün nələr anlatırsınız? Bilirsizmi? Şəhid analarına toxtaqlıq, təsəlli vermək çox ağırdı. Həttən ziyadə ağırdı. Olsun, o da çox-çox önəmlidir. Yəni məncə baxın, çünki şəhid analarını orada il dönümə keçdiyinizdə, yəni bir şəhid anası görə ki, orada 5 adam var, orada görür ki, beydən 500 adamlardı ona bir moral verədir. Yəni o bu çox-çox dəyərlidir. Yəni mənəvi yönləri vardır. Biz bi, biz ələlə verib çox hörmətlə o şəkillərimizin anım gününü xat xatırlayırıq. Şəhid analarının önündə təkcə mən yox, yox bir yox, bütün vətən başədir. Ona görə ki biz nə qədər qayğı göstərsək də onların yarası sağalmır onlara qayğı diqqət lazımdır onlar bizdən nə istəyir ki sadəcə diqqət istəyir Doğrudur. oğlunun o, adının əbədi yaşama albettə o qələminiz ilə sözünüz ilə bütün vətəngizlə hazırlığı ilə vət edir. ondan sonra yazınızla neler yazdınız neler etdiniz bir sürü şeylərlə elə burada yazdınız. mən təkli özümdən deməyim bir şairin bir şeiri mən şeirini demək istəyirəm deyir ki düşmənimə əyilmə, yəni bağşına qurban şəhidim. Nakam keçən baharına, qışına qurban şəhidim. Gür necə gözəldir. Şəhidlər keçmişini unudan millətin gələcəyi ola bilməz. Əgər biz bu əlövani seviriksə, biz onları qürşatmalıyıq. Biz bu günümüzündə, üçün sabahımız üçündə, gələcəkdə doğulan körpələrimiz üçündə, sabah bir gün keçirəcəyimiz toy büsatlar üçündə şəhidlərimizə, onları böyüdən analara, qəzilərimizə borcuduyuq. Çox sağ olun var onun Sudabə İrvanlı, Cazım Cazımova Tofiq qızı. Dostları ilə Bir o yaxın arkadaşlarıyla birlikdə o Mirvarid Dilbazi qurumunun çatısı altında bir çalışmalarınız vardı. O çalışmalarınızdan da bir anlatar mısınız? Bizim Mirvarid Dilbazi qrupunda təkçə böyüklər iştirak etmir. Biz körpələri yetişdiririk. Biz məktəb illərlə, balecibalalarımızla məşğul oluruq. Mirvarid Dilbazi Onlar Onlara körpələrə nələr öyrədirsiniz? Vətənişki vətən sevgisi və özəlliklərdə o, ə, o uşaqlar ki vardı, şəhidlərin anım gününə ki ordu paltarı ilə birlikdə gəldilər. Onlardan da sizin işlərinizdən varmı o üzərə? Elə pisinə e, keçirdiyimiz tədbirlərdə də eləncə övladlarımız e, iştirak elib. Bizim çox vətənpərvər balalarımız var. Biz onlara hələ körpəlikdən e, keçmişimizi öyrətməsək, Azərbaycanı, Azərbaycan tarixini sevdirməsək, əskər balalarımızı, qəizilərimizi sevdirməsək, bu, biz bu vətəni sevdirə bilməsək, biz kimik? Onda biz yaşaya bilmərik. Bizim balalarımız vətənpərvər böyüyür. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bu gün Əhmət kəndinə gəldik. Çox sağ olsun Güllü Eldar xanımı ə, və özəlliklə Sudabə xanım və özəlliklə də ki, Əzizə Ağahəsən qızı bu gün Mirvarid Dilbazı Kromonun çalışanları və üyələridir. Böyük çalışmaları vardır, bu gözəl yazılar vardı. Biraz sonra da ə, Əzizə Ağah sən qızı ilə söyüşümüz olacaq və özəlliklə də ki, Mirvarid Dilbaza qurumunun başkanı Güllü Eldarı ilə söyüşümüz davam edəcək. Bizdən ayrılmayın dəyərli soydaşlarımız. AN TV aparıcısı Elyaz Yekənnə Həsən qalan.